Salam, hər vaxtınız xeyir, əziz müəllimlər, miqyas sertifikasiyaya hazırlaşan müəllimlər, eləcə də liseyə hazırlaşan şagirdlər sizin üçün daha önəmlidir. Deməli, MHM-in sınaq 8-indən e, götürmüşam bu testləri. İlk öncəlləri YouTube kanalımda hamısı var. Onları da izləyə bilərsiniz və bu isə davamıdır. Gəl baxaq. Burada çox sadə bir yol deyəcəm. Bax, sizdə nə deyir? Deyir ki, 10 minlik var. Əvvəl 10000-i 10 yazıram. 10000-də 10 neçə dənə sıfır var? 4 dənə. Arxadan, yəni sağdan sola doğru 4 rəqəm silirəm. Yerdənə qaldı 327. Cavab nə oldu? B və salam deyirsiz, necə asan və sadədir. Yəni çox sadədir. Sonra 12-nciyə baxaq. Bir ki, axma sürəti 7 km/saat olan çayda katerin sayın axınına qarşı olan Sürəti çayın axını ilə olan sürətindən 2 dəfə azdır. Katerin çayın axını istiqamətində 3 saatda getdiyi yolun uzunluğunu tapın. Deməli burada nə edirik? Çaydır, çayın deməli V çay yazaq. Sürəti nə qədədir? 7. Bəs katerin sürəti V kater yazaq. Bilmiriy axı x- qeyd edirik və v. Burada deyir ki, katerin çayın axınına qarşı olan sürət, deməli axına qarşı necə yazırdıq biz? X - 2 yazırdıq da 2 deyirəm və 7. 7. Çayın axını ilə, axın ilə necə yazırdıq? X + 7 yazırdıq. Və axın axına qarşı, axın ilədən 2 dəfə azdsa, onda bunu 2-yə vursa, axın ilə sürətə çatmış olacaq. Bizə qalır bunu həll etmək. Bunun üçün 2-ni örtərzənin daxına vurub açırıq. Bərabərdir x + 7. X-ları bir tərəfə yığırıq, ədədləri bir tərəfə yığırıq. Cavabımız, deməli, k tərin sürətini axı biz x-ə bərabər eləmişdik. Nə tapdıq? 21 tapdıq. Sonra bizə deyir ki, Katir çayın axının istiqamətində. Tezcən axının istiqamətindəki sürətimizi hesablayırıq. 21/7 28 və 3 saat. Yolu tapanda nə edirlər? Sürəti vururlar zaman. Baxaq. 24 80 4 A variantı. Bu arada videonu elə indi baxa-baxa da like edin. Paylaşım düyməsini basaraq orada linki kopy edin. Bax bu düymə var orada. Basaraq linki kopy edin ki video daha çox insan qarşısına çıxsın. 13-cü suala baxaq. Neçə necəsi hər zaman doğrudur, həmişə doğrudur. Baxo deməkdir. Gəlin baxaq. Rombun bütün tərəfləri bərabərdir. Bəli, həmişə rombun bütün tərəfləri bərabər olur da. Rombun 2 simmetriy oxu var. Bəli. Rombun bütün bucaqları bərabərdir? Xeyr. Rombun 4 sm oxu var? Xeyr. Dörd bucaqlı rombdur? Xeyr. Deməli, neçəsi oldu? İkisi oldu. Sonra Anarın sinifdəki qız dostlarının sayı oğlan dostlarının sayından 3 artığının yarısına bərabərdir. Ay günün sinifdəki oğlan dostlarının sayı qız dostlarının sayından 17 vahid çoxdur. Buna görə sinifdə neçə şagird var? Bəli, deməli bu məsələnin həlli necə olacaq? Eee, deməli burada qızların sayına, qızların sayını x götürək, ümumi qızların sayını. Oğlanların sayını da y götürək. İndi gəlin baxaq anara. Anar. Anar oğlandı. Sinifdəki qız dostlarının sayı, qız dostlarının sayı də məni bütün qızlar, bütün qızlar. Bərabərdir oğlan dostlarının sayı. İndi <coughs> deməli bütün oğlanlar y-dırsa, amma Anar özünü saymırsa, deməli necə olacaq? y-1 olacaq da. Oğlanlarımız y-1 haldadır şey, hal-hazırda. 3 artığının yarısı, yarısı da böl 2 deməkdir. Bax bunu. Bu oldu anar haqqında. İndi Aygün haqqında. Aygün qızdır. Deyir ki, sinifdəki oğlan dostlar, deməli artıq bütün oğlanlar bərabərdir. Amma Aygün qızdır deyən bu zaman qızlar qızlar x-1 vəziyyətində olacaq. Çünki Aygün özünü saymır. Və e, deməli qız dostların sayından 17 vahid çoxdur. Yəni üstə gəl 17. Bizə qalır Bu tənliklər sistemini həll edək. Əvvəlcə biraz sadələşdirək. Necə sadələşdirərik? Əvvəlcə bu ikini çarpaz vuraq x-a. Olur 2x = e buradan nə qaldı? y + 2 qaldı da, çünki bu -1-dən üst perləşdi. Aşağıda nə qaldı? y = x + 16 qaldı. Bu tənliklər sistemini də asanlıqla həll edə bilərsiz. Yəni bax burada hazır y-ımızın ifadəsi var, gətirib burada yerinə yazarıq. Nə alınacaq? 2x bərabərdir. Yəni bax, bu y-ın yerinə bunu yazacağam. Olacaq x^16 + 2. Burdan 2x - x, yəni bu x-i kətirib tərəfə bərabərdir 18, düzdürmü? x = 18, yəni Qızlarımız 18 nəfərdir. Oğlanlarımızı tapaq. Oğlanlarımızın tapmaq üçün burada ifadə var idi da y-nin tapılması üçün ki, x - 1 / 17 və ya x ^ 16 deməkdir bu. X'imiz də 18-dir. 8 * 16 gələndə elədi 34. Bizə deyir ki, bu sinifdə neçə şagird var? 18 + 34. Cavab neçə elədi? 52 E variantı. Sonra 15-ə baxaq. E, deməli, onu xatırladım ki, mən videonu çəkəndə ola bilər sinki bəzən e, ara vermiş oluram, sonra yenə davamını çəkirəm. Ona görə ola bilər ki, videoda bir də görsən ki, nəsə sözlər üst-üstə sözlə düşmür, yəni necə sözlər videonun davamlığında nəsə bir e, qırılmalar ola bilər. Yəni onu nəzərə alın. Çünki sürətlə şəkildə birdən birə 30 dəqiqə, 40 dəqiqə oturub sərasər video çəkmək bir də yox alınmır. Nə səzən gəlir, adamın ya işi olur, durur videonun üstündən. O yuzdən saxlayıb-saxlayıb çəkirəm. Deməli 15-ə baxaq. Çərşənbə axşamı saat 19:45-də Bakıdan yola düşən qatar cümə axşamı cümə axşamı saat 23:00-də Ankara şəhərinə çatdı. Qatar nə qədər Vaxt yolda oldu. Deməli bax bunu asan yazmaq üçün neyə? Çərşənbə axamı nə deməyi idi? Ki, i̇kinci gündü də. Yazaq. İkinci gün, deməli 19:45. 19:45. Sonra nə gəlir? 3-cü gün. 3-cü gün tam 19:45 keçib artıq. Və burdan bura hazır 24 saat yolda olub. Bu 1 Sonra bu cümə axşamına qədər gedib də, yəni 4-cü gün, 4-cü gün 19:45 yenə var, çünki bizə 23-ə qədər getmək lazımdır. Deməli 1:24-də burdan gəldi. Fikir verin. Və bundan sonra saat 23:00-a çatmaq üçün nə qədər vaxt qalır? 3 saat 15 dəqiqə vaxt qalır da. Ki deməli 23:00-a çatсын. Bunların cəmininə qədər eləyir 51 15 D variant. Nə isə. Sonra 6-ya baxaq. Qaralarındakı yolun uzunluğu 676 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşı birinin sürəti 95, digərincisə 85 olan 2 avtomobil yola düşdü. Deməli biri belə çıxır ki, qarşı-qarşıya biri belə çıxıb, birinin sürəti 95-dir, birinin sürəti 85-dir. Və 3 saat 30 dəqiqədən sonra avtomobillər arasındakı məsafə nə qədər olar? Deməli, bu bilirsiz nə deməkdir? Bu da 3 saat 30 dəqiqə yolda olub. 3 saat 30 dəqiqə nə deməkdir? 3 tam 2/1 deməkdir. Bu da 3 saat 30 dəqiqə, yəni 3 tam 2/1 qədər, yəni saat yolda olub. İndi bunların ümumi getdiyi yolları əvvəlcə hesablayacağıq. Sonra ümumi yoldan bunların gəldiyi yolu çıxanda bu arada qalan boşluğu tapmış olacağıq. Elə bir bu bura kimi gəlib, bu da bura kimi gəlib də. İndi baxaq. Bunun üçün deməli 95 vurax bu eləyir 2-də 3, düzdür? üstə gələk, birbaşa üstə gəlim. Sonra çıxarıqda. Bunu da gəlin belə yazaq. Bir dəqiqə. Sürətləri toplayıb, sürətlər toplayıb birbaşa zamana bura bilərik də. Bu deyilir 2d 3 tam 2d 7. Daha dursun. 2d 3 yox, 2d 7. Çünki 3 tam 2d 1-dir bu. 3 vuraq deyil burada səhvdir. Aha. Və, eee, bunu əvvəl hesablayaq. Görə necə eləyir? Bu elədir. 180 elə bir 180-i də bu 2-yə böləndə qaldı 90. 90 vurax 7 o də eləyir 630. 630. Bizimdə Və bunların getdiyi 630dur. Bizim də ümumi yolumuz 676dur. 676dan 630 çıxarıq, qalar neçə? 46. -a. Deməli 17-ci suala baxaq. Deyir ki, 6-ya bölündükdə natamam qismət və qalığı eyni olan ədədlərin cəmini tap. Məsələn, bu nə deməkdir? Tutaq ki, 7 ədədini 6-ya böləndə cavabı da 1 qalır. Qalığı da 1 qalır. Bax bu o deməkdir. Cavabla qalıq eyni olan ədədləri. Bunun üçün ən gözəl yol, bax 1-ə vurdun, üstünə də 1 gəl. 2-yə vur, üstünə 2 gəl. Çünki cavabda 2 alınsın, qalıq da 2 alınsın. Onda nə çıxılacaq? 14. Sonra ə 3 3 qalığı alınması, 3-ün cavabının da 3 alınması üçün 3-ə üç vur üstünə 3 gəl 21. 4 <laughs> qalığı alınması üçün 4-ə vur üstünə 4 gəl 28. 5 üçün 35, 6 üçün hə, yox, burada 6-nı dayandırırsan. Niyə? Çünki 6-ya böləndə qalığını 6 alınma bilməyəcək axı. Qalıq həmişə böləndən kiçik olmalı. Deməli 7 14 21 28 35 cəmi eləyəcək 105. 18-ə baxırıq. Deməli 108 fərq 178-dir. Azalanı 22 vahid artırıb, çıxılanı 22 vahid azalsa. Bunu öncəki sınaqlarda belə misallar, oxuvar misallar var idi və mən orada Nə demişəm? Demişəm ki, azalanı üzərində nə əməliyyat eləyirsənsə, yəni artırırsansansa, fərqi də o qədər artır. Azaldırsansansa, fərqi də o qədər azald. Deməli, birinci gedişdə azalan 22 vahid artdı, mən də fərqi 22 vahid artırdım. Çıxalanın üzərində nə əməliyyat edirsənsə, onun əksini elə. Yəni azaldıblarsa sən əksinə artır, çoğaldıblarsa çoxal sən əksinə. Bu da azaldıqlarına görə biz əksinə yenidən üstə gəldik. Bir sözlə 178 + 44 gəldik. 2 2 2 222 D variantı. 19-a baxırıq. Deməli aha oh, nə deyir? Detay ilə oğlun yaşları fərqi 24-dür. Atanın yaşı oğlun yaşı oğlunun keçən ilki yaşının atanın yaşı oğlun keçən ilki yaşının 6 mislinə bərabərdir. Ata tutaq ki x-dir da bilmirik. Oğul da tutaq ki y-dır. Hal-hazırda bizə deyir ki, ata ilə oğlun yaşları fərqi 24-dür. Sonra da deyir ki, atanın yaşı, yəni x, oğlun keçən ilki yaşından, oğlun keçənçi yaşı necə hesablanır? y-dan 1 çıxırıq da, düzdür? 6 mislinə bərabər, yəni həmin bu yaşı vururuq 6-ya. Bizə qalır bu sistemi həll etmək. Bunun üçün əvvəlcə aşağıdakı tənliyi mötərizəni açaq. 6y - 6 Və belə bir hal əmələ gəlirdə x - y = 24. Burdan isə x-ın qiymətini 6y - 6, 6 vara. Onu gətirib bax burada yerinə yazaq. Onda x-ın yerinə 6y - 6, çıx, 6 yazacam. Çıxaq bir dənə də burada y-mız var, bərabərdir 24. Burdan 5y = 30, yəni -6-nı keçirdim də bu tərəfə. y də bərabərdir 6 tapmış oluruq. Y kimi idi? Oğlunun yaşı idi. Amma atanın yaşını istəyir. Atanın da yaşı olacaq 30. Sonra 20-yə baxaq. Və sonuncudur. Fabrikdə çalışan 6 işçinin maaşları belədir. 450, 600, 300 və s. Neçə işçinin maaşı statistik ortadan azdır. Hə. İmiyyətlə statistik orta tapmaq üçün biz bunları bu maaşları toplayıb sayına bölməliyik ki, yəni əsas ortanı tapmaq üçün. 450 + 600 + 350 + 750 + 400 + 550. Və bunu böləcəyik 6 yerə. Toplayaq. Və cavabımız alınır ə, təxminən 516.6. Yəni dövrü gedir orada. Bizə də deyir ki, necəsi bu 516.6-dan azdır. Baxaq da. Bax 450 götürürük, azdır 516-dan. 600 götürmürük, 350-ni götürürük. 700-ü götürmürük, 400-ü götürürük. 500-üncü götürmürük. Neçə dən oldu? 3 ədəd. Belə. Digər videolar üçün kanala abunə olub zəng işarəsinə vurmağınız kifayətdir ki, paylaşımlardan xəbəriniz olsun. Sağ olun.